Ham hər vaxtınız xeyir olsun. Güvən testində birinci bölmədə belə bir çalışma var. Eyni şəraitdə deyilir: X, Y və Z maddələrinin kütlə-həcm qrafiki verilmişdir. X, Y və Z üçün hansı ifadələr doğrudur? Əslində biz sıxlığın düsturunu bilirik, o bərabərdir m bölünsün V. Orda sıxlığın ə, kütlə ilə əgər ə, qazlarda həcm sabit olarsa düz. Həcm kütlə sabit olarsa həcmlə tərsinə tənasüb olduğunu dərindən bilmiş olsaq ə, və bu testi həll eləmək bizə asan olar. İndi qrafana baxaq və birinci çarxmanı oxuyaq. Qrafiyaya görə nə deyə bilərik? Sıxlığı deyir ən çox olan x-dir. Yəni biz buradan belə xətt yendirsək, x-in həcmi, y-nin həcmi, z-nin həcmi. Məsələn, tutaq ki, deyirəm bura 4-dür, bura 5-dir, bura 6. -dür kütləsin belə çəksək, e, məsəl üçün bura olsun 10, bura olsun 8, bura olsun 6. Nə görürük? E, təbii ki, sıxlığı ən çox olan x olacaq. Çünki kütləsi 10, e, yəni ən çox məsəl üçün həcmi e, ən az olan x olduğuna görə, sıxlığı da ən çox olan x olacaqdır. Sonra bərabər həcmdə deyir, götürüldükdə kütləsi böyük olan z-dir bərabər həcmdə götürürdükdə gəlin ə, silək ekranı bu sözə fikir verək bərabər həcm tutaq ki x-in də həcmi belədir y-in də z-nin də onda kütlə x-də belə olur y-də belə olur z-də də belə olur düzdürmü yəni kütləsi ən çox olan təbii ki x-dir gördüyümüz kimi yəni bu hissə daha çoxdur ona görə bu ikinci variant səhvdir ikinci fikir səhvdir sonra Hər üçünün kütləsi də artdıqca sıxlıq artır. Gəlin baxaq görək hər ə, üçünün kütləsi artdıqca sıxlıq artır. E, tutaq ki, x-in kütləsi artdıqca, e, kütləsi artdıqca e, axı həcmi də artır. X bayaqdan bura düşəcəkdi, indi görürsüz gəldi bura düşdü. Kütlə də artır, həcm də artsa sıxlıq necə artıb bilər? Axı biz bilirik ro M-lə V-dən aslı deyil. Çünki M-lə V bir-birindən düz mütənasibasıdır. Ha, hazırda mənim çəkdim, onu göstərdi ki, kütlə artdıqca həcm də artdı. Həcmin kütlə artırsa, onda sıxlıq necə dəyişir? O fikir səhvdir, yəni. Bizdən doğruunu soruşur, cavab olur yalnız bir A variantı. Hər halyik sağ olun. Və onu demək istəyirəm ki, hansısa belə testlərin izahını istəsəniz, mütləq şəkildə bu videonun altına yazın, səhifəsinin nömrəsini, toplu güvən və ya hər hansı bir test. İzah eləməyə çalışacağam sizdən üçün, hələlik sağ olun.